O tanınırdı, sevilirdi. Özü isə yalnız bir qadını sevirdi. Atamın ilk məhəbbəti anam olub. 2 il nişanda qalandan sonra babam deyib ki, mən qaytarıram nişanı, qızı vermirəm. Bu izdivaca yaxınları nə səbəbə razı deyildi? Nə də istəyib ayırsınlar bunları? Atam dedi ki, yox, ancaq mən bu qadınla evlənmişəm, bunu da istəyəcəm. İllər sonra Həsən Ağa Turabov haqqında heç yerdə eşitmədikləriniz. İçində çəkdi faciəsini, içində yaşadı, özünü sındırmadı. Hər adam ona dözə bilməzdi, o mərdliklə kişi kimi dözdü. 5 mart saat 13:40-da Bir Sevgi Tarixçəsində.